Əsəlmət Eko Nəzarət TV izləyicilərim, hamınıza salamlayırıq. Redaksiyamıza göndərilən bir videonu araşdırdıq. Bu video artı asılı videonu görürsünüz. Yardımlı meşə ərazisində bir salı meşə bəyliyin, iki salı meşə dolayısında qanunsuz olaraq, yəni gözətçi Ruslan Məstiyev. Əslində bunlar yanğın təhlükəsizliyinə görə dolaylar arasında, yəni sərhədləri ayırmalıydılar. Amma bundan sonra istifadə edib Əlizamın Talbovun tapşırığı ilə Ruslan Məstiyev artıq özü də bildiyi ki, mənə direktor tapşırdı. Təxminən uzunluğu 100 metrə, eni isə 2 metrə. Artıq siz videoda görürsünüz bir şey. Yol vurmuşlar. Buna görə vurmuşlar, çünki öz çirkin əməllərini həyata keçirməkdən ötürü, ağaca ehtiyatı görməkdən ötürü və təbii inkişafın nə qədər qarşısına alınmışdır, nə qədər bitkilər məhv olunmuşdur, torpaq, üst qatı. Yəni bunlar hamısı araşdırılacaq. Amma qısa Əlizamın Talbov haqqında sizə deyim, bu rüşvət xor məmur qadanın tinsiyyədə işləyəndə 70 min manat cərimə ilə işdə azad olunub. Bu günlərdə öz çirkin əməllərin gəlib yəni yardımlar aslında həyata keçirir, çünki özü yardımdandır. Amma audit yoxlamasında Əlizamın Talbovun bütün çirkin əməlləri artıq üzə çıxdı və nəzərinizə çatdırım ki, bunun haqqında düşünürüm ki, Ekoloji Naziri artıq ölçü götürüb və lazım olan cəza buna veriləcək. Amma bir daha bu videoda siz görürsünüz ki, və bariz nümunasıdır ki, Əlizamın Talbov ancaq yardımı meşələrinə qənim kəsilib. Bu rüşvətxor məmur elə düşünür ki, bugün işdən azad olunmaqla canın qutarasıdır. Xeyr, əsla bu belə ola bilməz. Ona görə bu məmurun biz sonacan mübarizəmiz, yəni hər kəs bilsin və bu rüşvətxor məmur özü də bilsin ki, bizim mübarizəmiz sonacandır. Ta ki, Əlizamın Talbov artıq 30.000-bir, 9.000-bir, 7.000-bir yazılan cərimələr var və bunlar faktlarla artıq bu məlumatlar bizdə də var. Bu qədər Əlizamın Talbovun dövründə yardımı meşələrinə ziyan vurulub, amma bu elə əlin qolunu sallaya-sallaya işdən azad olunub, evində oturacaq. Əsla bu belə ola bilməz. Bizim bu arzəmiz sonradan davam edəcək və bu hüquq mühafizə orqanları qarşısında cavab verənə qədər. Mən Region Ekologiyanın rəhbəri, hörmətli Şakir müəllimdən xahiş edirəm. Bir vətəndaş kimi bu Ləzir kəndində baş verən bu qədər torpaq ehtiyatın məhv edilməsi, meşə arasında qanunsuz yolun çəkilməsinin